Salam dostlar, hər vaxtınız xeyir. Şuşadan keçən Xankəndi Laçın yolunda hazırda aksiya davam edir. Bugün yanvar ayının 17-si, aksiyanın 37-ci günüdür. Hazırda aksiya iştirakçıları toplanış yerində müxtəlif uşaqlar səsləndirirlər. Onlar dünya ictimaiyyətini, ekologiyanı qorumağa çağırırlar. Mən isə sizə bir statistik rəqəm açıqlamaq istəyirəm. Belə ki, 2022-ci il dekabrın 31-dən indiyə dək aksiyada keçirilən ərazidən Rusiya sülhməramlarına və Beynəlxalq Qızılqaç Komitəsinə məxsus ümumilikdə 457 avtomobil maneəsiz şəkildə hərəkət edib. Son 18 gün ərzində həmin avtomobillər etirazçıların toplaşdığı ərazidən maneəsiz şəkildə keçid ediblər. Onu da qeyd edeyim ki, Beynəlxalq Qızılxaç Komitəsinə məxsus avtomobillər Xankəndindən Laçın istiqamətinə hərəkət edən zaman nəqliyyat vasitələrinin içərisində erməni ailələri də olubdur. Həmin avtomobillər geri qayıdanda isə nəqliyyat vasitələrinin içərisində dərman preparatları, uşaq qidaları olubdur və onlar Xankəndi istiqamətinə aparılıbdır.